Фариз Мехтиев тәкъдим итә. Mən istəyirəm Abbas nəfəsindən başlayam. Ustad Abbas Farqanlı. Xaliq iləm yəzəl vahidin əli yehday. Xaliq bir, vahid bir, yek bir. Bu da Allahdır da. Salma nəzərindən ayağı haray. Mən ki qovruluram tənə sözündən pərvanə tək yandım ayağı haray. Mən ulu tanrıdan arz edirəm o tək Allah. Bizim ziyalımız, gözəl insanımız Yaşar müəllimə dayaq olsun. Bəli, amin. Onun aqsaqqalı Fərmail müəllim, sizə göz aydınlığı. Sağ olun, sağ olun. Bugünləri yarım əsr deyim, mən bu aşıq dilindən biraz poeziya eləyim. Yarım əsrdir, 50 yaşı olur. Ulu tanrıdan arz edirəm, uzun ömür can sağlığı. Gəlin ürəkdən alqışlayaq Yaşar müəllim. Kəbədən gələnin müşkülünə, bülbül əhvalını demiş gülünə, Şəsli Abbasın bu müşkülünə, sən özün yetdədə ayağı haray. Və mən öz adımdan, balamançım Ələhbər Ələhbərovun adından təbrik eləyirəm. Bəli, bəli. Yaşar əmi, bəlkə açılışsız sözün ola. Təbrik eləyirəm. Tarixin yaddaşına bir söz deyəsən. Çox sağ olun, mən də aşıq olçu, Ələhbər. Hər birimizə Allahdan can sağlığı arz edirəm. Həməşə qədəmlərimiz bax belə yemək, içmək, keyif, bilmək, keyif mədə. Sağ ol, Yaşar. Çox sağ ol. Gün o gün olsun ki, 150-liyini baxıda keçəcək. Sağ ol, amin. Mən orada, müəllimdə başda olmaq. Orada qeyd etməliyəm. Bugünləri bizi tarixin yaddaşına həkk eləyir Anar qardaşımız, gözəl kamera ustası. Onun da bugün ad günüdür. Bəli, bəli, bəli. Anar, səni də yaşını təbrik edir, gözəl olmaq. İndi Yaşar əmi, eşqin tərs oynadı olmaz. Təcrizdən yox, bu dəfə dümeyəkli ilə başlayacaq. Sərvəllidən oxuyuram, Allah rəhmət eləsin. Dostum, incə barmaqların sədəflərin ucundadır. Mənim meylim bir sazında, bir dəşinin sözündədir. Həşəm. Söz şairin ürəyində, zor binanın dirəyində, güc pələngin biləyində, pəhləvanın dizindədir. Dümarə. Vay. Kələrinə, almanə
demişdim. Osman deyər, baxma yasa. Gəl əlinə alma əsa. Hər kim yüzül yaşamasa, günah onun özündədir. Sadar Əhməd, məclisimiz mübarək, sizə can sağlığı uzun ömür. Baş üstə. Ay usta, ən sevdiyim havanı oxuyacağım. Hoş geldin.